Arzu xanım, tamaşaçılara da məlumdur. Artıq siz də bilirsiniz, biz də bilirik ki, ötən ilin son aylarında, hansı ki dekabrın 29-unda pensiya əmək müqaviləsində dəyişiklik həyata keçirilib, hansı ki yanvar ayın 1-indən etibarən artıq qüvvədədir. Evet. Bir çox düzdür. İnsanlara bu haqda danışmaqlarına suallar verirlər ki, ətraflı məlumat versinlər və bu haqda heç kəs, hamı örtülü bazar deyir, dostluğu pozar. Örtülü cavab versələr də tamaşaçıya aydın olmur. İstərdim elə, əgər bu sahədə danışmaq istəyiriksə, bu haqda məlumat verəsiniz daha ətraflı. Bu sualınıza görə sizə xüsusilə təşəkkür edirəm. Çünki bu sualla əlaqədar mənə o qədər insanlar müraciət edir və mən bugün elə sanki bildim ki, bu sualı verəcəksiniz, hazırlıqlı gəlmişəm. Yəni dəyişiklikləri gətirmişəm. Bu dəyişikliklərdə mən istəmirəm bütün məsələlərə toxunmam, amma ən əsas məsələləri, hansı ki insanları daha çox maraqlandırır, bu dəyişiklik nə dəyişikliyidir? Mən istəyirəm icazəsiz versəm mən toxunum o məsələlərə. Deməli burada əsas məsələlərdən biri 13.1.2-ci deməli sentyabr əmək pensiyaları haqqında qanuna qeyd etdiyimiz kimi dekabrın 29-unda dəyişikliyi edildi və yanvarın 1-indən qüvvəyə minir. Burada bənd-bənddir. Yəni bir bənddə yazılır ki 13.2-ci maddənin 192-ci cümləsində deməli 113.2-ci maddənin 2-ci cümləsində 192-yə sözləri 200-ə sözləri ilə əvəz edilsin. Bu nə deməkdir? Bu əlillərin və ailə başlarının itirməsi ilə əlaqədar pensiyanın hesablanması qaydasına aid olan bir mövzudur. Mən indi burada hesablama qaydasını açmıram o insanlar üçün, heç maraqlı da olmaz, çünki mürəkkəbdir. Amma qısaca onu deyə bilərəm ki, bu o hesablamanın xeyrinə olan bir dəyişiklikdir. Yəni bu 192-nin 200-ə dəyişilməsi bir qədər o hesablamada pensiyanın daha yüksək məbləğdə hesablanmasına və son nəticədə insanların, əlillərin və ailə başçılarının pensiyalarının yüksəlməsinə xidmət edən bir dəyişiklikdir. Digər dəyişikliyi mən nəzərinizə çatdırım. Deməli, 1.3-cüdə yazır 14.1-ci maddədən öhdəsində olan vəfat edənin tam təminatında olan və ya ondan özlərinin yaşayışı üçün daimi və əsas vəsait mənbəyə kimi kömək alan sözləri çıxarılsın. Bu da nə idi? Deməli, tutaq ki, vətəndaşın əlil övladı var. Əlil övlad, yəni qanunda belə də əmək pensiyaları haqqında qanunda, əgər şəxs uşaqlıqdan əlildirsə, 18 yaşına qədər ona sağlamlıq imkanı məhduddur rəyi verirlər. 18 yaşından sonra əlillik dərəcəsi verirlər. Şəxs ola bilər ki, 20 yaşı var, 25 yaşı var və uşaqlıqdan məhdud olub onun sağlamlıq imkanları, sonra əlillik dərəcəsi alıb. Ola bilər 30 yaşında onun atası və yaxud da anası vəfat etdi, ailə başçısını itirdi. Şəxs müraciət edirdi ki, mən indi uşaqlıqdan əlil olmuşam, mənim indi aldığım pensiyanın məbləği azdır və yaxud da ki, müavinət alım, heç pensiya ala bilmirəm. Xahiş edirdi ki, ailə başçısını itirməyə görə ona pensiya təyin etsinlər. Başlayırdılar araşdırmağa, siz ailə başçısının tam təminatında olmuşsunuzmı? Öhdəsində olmuşsunuz. Bu öhdəsində olma, təminat alma, qismən təminat, tam təminat nə deməkdir? Qanunda tam onun açıqlaması yox idi və bu çox problemlər yaradır ki, bəzən hakimlər də iki qaydada iş aparırlar. Bəzən hakimlər belə qərara gəlirdilər ki, o artıq uşaqlıqdan əlildirsə himayədə olan hesabı olunurdu və ailə başçısını itirməyə görə ona pensiya təyin olunurdu. Amma bəziləri hakimlər deyirlər, yox, bu 2 ay işləyib, 3 ay işləyib, bu deməkdir ki, bu tam təminatda olmayıb. Ona görə onu ailə başçısını itirməyə görə pensiya təyin etmirdilər. Bu çox yaxşı dəyişiklik oldu ki, artıq tam öhdəsində olma, təminatında olma sözləri yığışıldı və o nəticəyə gəlir ki, əgər şəxs uşaqlıqdan sağlamlıq imkanı məhdud olubsa və sonradan əlillik dərəcəsi alıbsa, ailə başçısının öhdəsində olduğu olmadı, fərqi yoxdur, o ailə başçısını itirməyə görə əmək pensiyası ala bilər. Neçənci dərəcədə pensiyanı alır? Orada dərəcədən asılı olmayaraq, istəyir birinci dərəcə olsun, ikinci dərəcə, üçüncü dərəcə. Hər üçünün ailə başçısını itirməyə görə əmək pensiyası almaq hüququ var, əgər uşaqlıqdan sağlamlıq imkanı məhduddursa.